Azərbaycan Dövlət Aqrar Universitetinin maliyyə imkanları artırılacaq. Hər il 50-100 arası müəllim xarici ölkələrə təkmilləşmə kurslarına göndəriləcək. 100-dən artıq tələbə xarici ölkədə təhsilini artırmaq imkanı qazanacaq. Bu barədə universitetin rektoru İbrahim Cəfərov açıqlama verib. Kadrla təminat baxımından ali məktəbin ölkə üzrə məsuliyyəti və xüsusi çəkisinin artdığına diqqət çəkən rektor, dövlət tərəfindən 2 yataxana binasının tikintisini, tədris korpuslarının təmir edildiyini, yeni laboratoriya və elmi tədqiqat mərkəzlərinin yaradılmasını təhsilin keyfiyyətinə təsir edən başlıca amillər olur. Burada şəffaf təhsil, gözəl təhsil, Avropada təhsili davam elətdirmək kimi stimullaşdırıcı faktorlarla yanaşı, eyni zamanda biz qərara gəlmişik ki, bu seçimlərdə 500 bal və daha çox bal toplayan tələbələrə il boyu əlavə 200 manat təqaüd verilsin universitetin büdcədən kənar vəsait hesabına, eyni zamanda 400 baldan yuxarı bal toplayan abituriyentlərə 100 manat aylıq əlavə təqaüd verilsin. O qədər yüksək səviyyədə hazırlanmış laboratoriyalarımız var ki, və həmçinin auditoriyalarımız var ki, burada oxumaq üçün bir stimul yaranır sanki insanlarda, tələbələrdə və burada kənd təsərrüfat ixtisasında böyük kadrların hazırlanması üçün məhz Azərbaycan Dövlət Aqrar Universiteti çox dəstək olur Respublikamıza. Azərbaycan Dövlət Aqrar Universitetinin maddi texniki bazası, həmçinin bu universitetin gün-gündən inkişaf etməsi, çiçəklənməsi, digər ölkələrlə əlaqələnməsi biz tələbələrin buraya marağını daha da artırmışdır. Hal-hazırki dövrdə burada 4-cü kursda olaraq, yəni təhsil aldığıma görə çox məmnunam.